Hər gün, hər dəqiqə gözəlləşən odlar yurdu Azərbaycan bu gözəlliklər içindəki rəqsi ilə bizi əfsunluyor. Azərbaycan mədəniyyətinin əbədilik simvollarından biri yallı. Yaxud yalla. Bəli, ərəb dilində məhz belə səslənən bu söz Allaha xitab mənasını verir. Ölkə televiziyaları mütəmadi olaraq Naxçıvandan film və verilişlər hazırlayırlar. Bu dəfə İctimai Televiziyada hazırlanan UNESCO miras silsiləsindən növbəti film Naxçıvan Yallısı nəsr olunub. Yallı köçəri, tənzərə, Naxçıvanın ənənəvi qrup rəqsləri UNESCO-nun təcili qorunmaya ehtiyacı olan qeyri-mədəni siyasına daxil olduğu üçün filmin çəkilişləri Naxçıvanda aparılır. İctimai Televiziyanın əməkdaşlarının füsunkar təbiətə malik Batabat yaylağında Naxçıvanın məşhur köçəri və tənzərə yallılarından hazırladığı yallı filmi dünən kanalın efirində yayımlanıb. Kütləvi ritmik xalq rəqsi yallı ifaçılarının sayı 10-15 və daha çox ola bilər. Xoreoqrafik məzmun baxımından yallılar iki yerə bölünür. Birincisi, süjetli yallılar, oyun yallılarıdır. Köçəri, qaz-qazı, çöp-çöpü rəqsləri bu növ yallılara daxildir. İkinci növ yallılar rəqs yallılarıdır. Yallının bu növ rəqsləri daha çox qəhrəmanlığı, gümrahlığı, cəldliyi tərənnüm edir. Bu yallılara isə dönə yallı, siyaqutu, tənzərə, urfanı və digər yallılar aiddir. Gözəl yallılarımızdan olan, qədim yallılarımızdan olan köçəri yallısı, tənzərə yallısı. Bu iki yallının üstündə ona görə dayanıram ki, məhz bu iki yallı artıq bu günlərsi, deyərdim ki, çox sevindirici haldır ki, biz yallı sevərlər üçün. Bu iki yallı UNESCO-nun təcili qorunma siyahısına alınmışdı. Filmin redaktoru Nigar Əlişova, quruluşçu rejissoru Xürrəm Nəbiyev, quruluşçu operatoru isə Emin Rəhim oldu. Cavid Səfərli, Ariz Cəfərov xəbərdar.